Hadisə İsmayıllı rayonunun Qalınçaq kəndində qeydə alınıb. Kənd sakini 28 yaşlı Ruslan Məmmədov yaşadığı evdə ov tüfəngindən istifadə zamanı ehtiyatsızlıq edərək özünə atəş açıb. Sağ döş qəfəsindən güllə yarası alan Ruslan Məmmədov təcili tibbi yardım stansiyasının avtomobili ilə İsmayıllı rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstə cərrahiyyə şöbəsinə yerləşdirilərək əməliyyat olunub. Hazırda xəstənin vəziyyəti stabilləşib. Faktla bağlı İsmayıllı rayon polis şöbəsi tərəfindən araşdırma aparılır. Toyuqların səsi gəldi, toyuqçuza. Hərəlaşırdı. Mən də çoxdandır şəhərdəydim, işdə o vaxtdan qoyub getdiyim bir tüfəng var idi. Anlat qoymuşdum ki, gələndə yayda, zadda, heyvana, ovazda getmək üçün. Evdən götürdüm suratından qaça-qaça çıxdım ki, toyuqlara çatdığımda görüm nə səs-küydü. Elə qapıdan çıxan kimi, oturduğum yox, öbür otağın qapısından çıxan kimi bir də gördüm ateş açıldı. Bir də səhər gözümü açdım ki, buradayım. Sağ ağız yerin güllə yaralanması diaqnozu ilə. Xəstə təcili əməliyyata götürülmüşdü. Gördüyünüz kimi hal-hazırda vəziyyəti kafidir. Nəzarətimiz üzərindədir xəstənin. Həyat təhlükəsi yoxdur. Həyat təhlükəsi hal-hazırda yoxdur xəstədə.